Azərbaycanın üzləşdiyi mina probleminə dair Lüksemburg, Belçika və İsveçrədə humanitar mina təmizləmə mövzusunda beynəlxalq silsilə görüşlər keçirilir. Səfər Anama azad edilmiş ərazilərin bərpa və yenidən qurması üzrə əlaqələndirmə qərargahının, İdarələr Arası Mərkəzinin katibliyi və Xarici İşlər Nazirliyinin birgə təşkilatçılığı ilə baş tutub. Görüşlər Azərbaycandakı mina problemi barədə məlumatlandırma işinin aparılması, xarici donorlardan maliyyə yardımının cəlb edilməsi, Azərbaycanın mina təmizləmə sahəsində qazandığı təcrübənin xaricdə təbliği məqsəd daşıyır. Ölkə başçısının cənab prezidentin tapşırığına uyğun olaraq Azərbaycanda həyata keçirdiyimiz mina təmizləmə fəaliyyəti üzrə deməli beynəlxalq ictimaiyyətin maarifləndirilməsi, mina Azərbaycanda mövcud olan mina problemini beynəlxalq ictimaiyyətin nəzərinə çatdırılması, bu sahədə gördüyümüz işlər haqqında məlumatlandırılması istiqamətində gördüyümüz fəaliyyətlər, deməli icra etdiyimiz işlər barədə deməli Avropa Parlamentində biz bu tədbiri bu məqsədlə keçirdirik. Burada bir sıra təqdimatlar olacaq, məlumatlar veriləcək. Əlavə olaraq da deməli Azərbaycanın bu sahədə mina təmizləmə sahəsində, humanitar mina təmizləmə sahəsində əldə etdiyi təcrübəni həmçinin də gələcəkdə başqa ölkələrdə harda ki bu problem yəni mövcuddur, harda ki buna ehtiyac var, digər ölkələrə də biz öz tövbəmizi, biz yardımımızı göstərməyə hazırıq, bu xidmətləri həyata keçirməyə hazırıq.